İran və Avropa ölkələri tezliklə 2015-ci il İran nüvə proqramı üzrə birgə hərtərəfli fəaliyyət planına qayıtmaq barədə danışıqları bərpa edəcəklər. Bu razılaşmanın yerinə yetirilməsi o zaman Birləşmiş Ştatlar prezidenti olan Donald Trump'ın 2018-ci ildə bir tərəfli çıxmasından sonra mümkün olmamışdı. Bunu İran İslam Respublikasının Xarici İşlər Naziri Abbas Əraqçı İran Dövlət Televiziya və Radio Şirkətinin efirində bildirib. Hazırda Avropa ölkələri səviyyəsində danışıqların bərpasına maraq göstərilir. Biz yəqin ki, tezliklə onlara başlayacağıq, deyə Əraqçı vurğulayıb. Diplomat onu da qeyd edib ki, birgə hərtərəfli fəaliyyət planının bərpası üzrə danışıqlar prosesi bir neçə il davam edib. O, Trump'ın 2021-ci ildə Birləşmiş Ştatlar prezidenti postundan getməsindən sonra başlayıb. Joseph Biden administrasiyası nüvə sazişinə qayıtmaqda maraqlı olduğunu bildirib. Danışıqlar prosesi İranın prezidenti İbrahim Rəisinin fəaliyyəti dövründə davam edib.